Məhsəl mühəndisə xoş gəlmişsiniz. Çox sağ olun Zahar müəllim. Dəvətiniz üçün təşəkkür edirəm. İstəyirəm özünüz haqqında bizim izləyicilərimizə bir balaca məlumat verirsiniz. Mən Eyvazlı Eyvaz Əyyuboğlu 20 fevral 1993-cü ildə Kəlbəcər rayonu Xoləzək kəndində dünyaya göz açmışam. Bilirsiniz ki, artıq martdan başlayaraq mart və aprel ayları Kəlbəcər ümumiyyətlə bizim bu Qarabağ bölgəsi üçün heç də xoş hallar olmadı. 93 apreldə biz ailəmizlə birgə köçkün düşdük Kəlbəcərdən. Ondan sonra müxtəlif bölgələrdə məskunlaşmışıq. 1999-cu ildə Goranboya gəlmişik, Goranboyda yaşamışıq. Elə ilk məktəbə də orada qədəm qoymuşam 1999-cu ildə Goranboy rayonu Gülməmmətli kənd məktəbinə getmişəm. Bundan sonra universitet həyatım var. 2010-cu ildə Pedagoji Universitetin Ağcabədi filialına daxil olmuşam. Azərbaycan dili və ədəbiyyat müəllimi ixtisasını bitirmişəm. Hal-hazırda müəllim kimi fəaliyyət göstərirəm. Bir neçə test kitabının müəllifi, həmsinin şeirlər kitablarım da var. Eyvaz müəllim, müəllim şair qazi. Sizcə sizin üçün hansı qürur vericidir? Maraqlı sualdır Zahir müəllim. Əslində buna biraz cavab vermək həm çətindir, həm də məsuliyyətlidir. Bunun üçü haqqında danışaq. Mən təbii ki, müəllimliyi bütün peşələrin zirvəsi hesab edirəm. Çünki bu gün ən üstün generalı belə müəllim yetişdirir. Şairə belə qələm tutmağı müəllim öyrədir. Bunların hər birinin öz yolu var, amma mənim üçün müəllimlik bir zirvədir. Əl çatmazdır. Müəllim bizim, deyir ki, atamız, anamız bizi dünyaya gətirdisə, amma bizi formalaşdıran müəllimdir. Ona görə də mən müəllimliyi seçərəm. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Hərbiçi olmaq, qazi olmaq onun özü böyük bir fəxirdir. Bizim əskərlərimizin, zabitlərimizin o şücaəti nəticəsində bugün bizim torpaqlarımız düşmənlərdən azad olundu. Bugün biz gözəl Qarabağımızda, Kəlbəcərimizdə, Xankəndimizdə, Şuşamızda ürəklə hərəkət ediksə, bu da təbii ki, o qazilərin, o şəhidlərin, o qəhrəman hərbiçilərimizin sayəsindədir. Şair olmaq üçün isə Şəhriyar deyirdi ki, gərək şair olmaq üçün şair doğulmalısan. Sonradan hansısa oxumaqla məncə şair olmur. Gərək insan dünyaya şair kimi gələ, şair kimi də yetişməlidir. Ona görə hər birinin öz yolu var. Yenə də deyirəm, bunları da bir formalaşdıran isə təbii ki, müəllimdir. Bizim hamımıza məlumdur ki, Eyvaz müəllim, 44 günün Vətən müharibəsində iştirak eləmişsiniz. Sizin də əməyiniz var bu 44 günün müharibəmizdə. İlk döyüş yolunuz haradan başladı? Zahar müəllim, 44 günü Vətən müharibəsində mənim getməyim barədə bir izləyicilərimizə də məlumat verir. Maraqlı bir mənim getməyim. Bir neçə dəfə mən gəldim hərbi komissarlığa. Mənə dedilər ki, sən müəllimsən, sənə ehtiyac yoxdur. Hələ ki,
Biz üç kardeşiz Zahir müəllim. Evin balacası mənəm. Mən 37 günlük Kəlbəcərdən çıxmışam. 37 günlük. Bu heç bir kəsə, mən indən sonra Azərbaycan xalqına təbii ki müharibə arzulamıram. 37 günlük çıxdığım, həsrətiylə böyüdüyüm, daim onu şəkillərdə, valideynlərimin, televiziyada, nə bilim, dost tanışdan eşitdiyim Kəlbəcəri sevmişəm. Kəlbəcər mənə belə doğma olubdu və hər anımı sanki yatanda da yuxularda mən Kəlbəcəri görürdüm. Halbuki mən oranı getməmişdim, oranı görməmişdim. Amma mən onu artıq düşüncələrdə, xəyallarımda belə formalaşdırmışdım. Mən getdim Vayankamata ki, hərbi komissarlığa, məni aparın, bəs mən döyüşmək istəyirəm, biz üç qardaşın, bəs bunu sabahlarım, mən Goranboyda məskunlaşmışam. Qonşularım qayıdıb mənə deyəcəkdi ki, nə oldu, özgə vaxtı Kəlbəcər, Kəlbəcər deyirdiniz, üç qardaşdan biri gedib Kəlbəcər üçün döyüşmədi. Mən bunu ümumiyyətlə görüntü xatiri üçün demirəm, ha. Birinci bu vətənpərvərlik. Mən evdən xəbərsiz dəfələrlə getdim hərbi komissarlığına, artıq 29-u idi. Mən getdim hərbi komissarlığa, hərbi komissarlıqda dava, qırğın dedi, bunları şikayət elədim Bakıya. Hətta belə də bir vəziyyət oldu. Şikayət elədim ki, qardaş, məni aparmırlar. Mən bəs bu vətən üçün döyüşmək istəyirəm. Ondan sonra məni apardılar. Zahir müəllim, deyir ki, ümumiyyətlə bu vətən müharibəsi bizim həqiqi bir Cənab Ali Baş Komandan deyir, biz bir dəmir yumruq olduq. Azərbaycan xalqı çox möhtəşəm bir xalqdır. Biz bütövlüyümüzü və o birliyimizi nümayiş elətdirdik. Müharibəyə də getdim. Biz ilkin olaraq aktiv döyüşlərdə mən iştirak eləməmişəm bunu. Konkret olaraq aktiv döyüş əməliyyatında olmamışam. Biz müəyyən təminatı mən daşıyıcısı olmuşam. Bunlarla məşğul olmuşam. İlk dəfə su qovuşana getmişəm. Su qovuşana kolonları aparmışıq. Bundan sonra Ağdamın ilk daxil olan əsgərlər biz olmuşuq. Ağdamı axı bilirsiniz ki, onu artıq belə deyim də sülh şəraitində verdilər bizə. Onlar kapitulyasiya imza atandan sonra. Amma belə deyim ki, təminat olaraq bütün bölgələrə mən təminat daşıyırdım. Bir neçə dəfə hətta bizim MTO-muz var idi. Adı qoy elə deməyim. Onunla da başımıza çox belə deyim təhlükəli hadisələri yaşamışıq. Ümumiyyətlə, vətən müharibəsi bizim üçün birlik idi, bütövlüyümüz idi. Vətən müharibəsi bizə öz kimliyimizi qaytardı. Bəlkə də siz çəkilişlərdə daha çox olursunuz. Azərbaycandan kənarda çıxanda hər kəs sizə belə bir rişqəndlə baxırdı. Deyirdi ki, buna bax, erməni sizin torpağı alıbdı, erməni balaca bir ölkə. Adam qüruruna sığışdırmadı. Amma bu günlərin biz həqiqətən bir qürurla, sevinclə, vətənin, biz azaddır və biz öz doğma torpaqlarımızdayıq və buna görə də başda Cənab Ali Baş Komandan şəhidlərimiz olmaqla əmək keçən hər kəsə təşəkkür edirəm. Kəlbəcər sizin üçün nə anlam daşıyır? Kəlbəcər bizim üçün nə anlam? Kəlbəcər deyəndə gözünüzün önündə nə gəlir? Kəlbəcər deyəndə Zahir müəllim, hər kəsin yanaşma tərzi bir başqadır. Mənim ağrılı acılı günlərim gəlir. Siz də siz məndən böyüksünüz, siz onu 17 yaşınızda çıxmasınız, səhvləməmsə, siz belə demişdiniz. Kəlbəcər mənim üçün ağrılı, acılı, amma Kəlbəcərə qayıdışım isə bir möhtəşəm idi. Deməli, mən bu Kəlbəcərlə bağlı istədiyim. Avqust ayıdı, bir gün səhər yuxudan durdum, gəldim. Bizim Koləcək kəndində, kəndə daxil olundu, orada bir qaya var. Çox möhtəşəm bir qayadır, onun üzərindən baxanda kənd çox gözəl görürsən. Səhər durdum, gəldim, dedim ana, yuxuda gördüm ki, 2020, avqustun 30-u idi, bax belə səhvələrəmsə bir gün kimi. Dedim ana, gördüm ki, mən o qayanın üstündə durub şəkil çəkdirirəm, biz Kəlbəcərə qayıdırıq. Dedi, ay oğul, sən nə vaxt getmirsən Kəlbəcərə, sən nə tanırsan ki, sən deyirsən. Dedi ki, sən elə yuxularında gedirsən. Dedim ana, yox, mən çox əminəm, biz Kəlbəcərə qayıdacaq. Və 20, bu 44 günü vətən müharibəsi başladı və ilk dəfə Kəlbəcərə getdim. Kəndə girməmişim, o qayanın üzərində, həmin yerdə bir şəkil də çəkdim. Oradan göndərdim ki, bax, mən sizə deyirdim və bizim yuxular. Kəlbəcər mənim üçün çox möhtəşəmdir. Kəlbəcəri sözlə ifadə eləmək belə çətindir. Mən bizim bu 44 günü vətən müharibəsində su qovuşana gələndə, Zahir müəllim, orada bir şeir yazdım. Mənə dedilər ki, bax, buradan görürsən mi? Kəlbəcər görsənir. Kəlbəcər görsənir. Mən onda su qovşanlam Kəlbəcəri, mən görməmişdim Kəlbəcəri təbii ki. Onda orada yazdım ki, verib sinə irəli, salam vətən, biz gəldik. Qoynunu təmizləyib, anlaçıq düz gəldik.
Bu günü gözləyirdik, səni çox özləyirdik. Murovdan izləyirdik, qoyduğumuz iz gəldik. Düşmənə uddurub qan, bunu gördü Tümcahan. Var olsun Azərbaycan, məmləkətə düz gəldik. Eyvaz arzuya yetib, vətənə doğru gedib. Kəlbəcər, səni yazda tərk edib, qayıdıb payız gəldik. Bax, biz payız idi Kəlbəcərə qayıdanda. Kəlbəcəri sözlə ifadə eləmək çox çətindir. Yəni, Kəlbəcər bir həm sənət məbədi deyə, Kəlbəcər gözəllik məbədi deyə, Kəlbəcər haqqında nə qədər müsbət sözlər desə, inanın ki, azdır. Yəni, Kəlbəcərin o dağları, qayaları, daşı, suyu, havası, insanları, bu Kəlbəcər sözün əsl mənasında bir cənnət, bir dilbər güşəmizdir. Eyvaz müəllim, orada bir vəh gəlib ki, nəsə yazasan? Mən ilk dəfə kəndimizə gedəndə Kəlbəcərdə, Zar müəllim, siz bunu çox görmüsünüz. Evlərin hamısının bir oxşar cəhəti var. Birinci onların dağıdılması. İkinci orada bir şair tapıntısı var, bir bədilik var orada. O bədiliyin içərisində evlərin içində bir ağacın bitməyi olubdur. Bu mövzuya bizim Kəlbəcərdə bir çox şairlər müraciət edibdir. Hətta mən də müraciət etmişəm, amma mən o kəndimizdə, mənim atamın dayısı Çərkəz baba kəndimizdə əsir qalmışdı, Zar müəllim. Deməli, atam buna dedi ki, dayı gəl gedək. Dedi ki, erməni nədir qadı, mən ondan qorxam, qaçsam Kəlbəcərdə. Bunları da mən artıq atam gildirmişdi. Mən kəndə gedəndə, ilk dəfə gedəndə Kəlbəcərdə yazdığım bir şeir var. Salam, ay illərin həsrəti salam. Biz siz darıxmısan, hövsələn darmı? Salam ev içində bitən gül çiçək, bizi kənd etməyə həvəsin varmı? Salam səngər qaya, salam daş evim. Balan üşüyübdür qucağını aç. Tanrım, bu torpağa ayaq basanda, göydən nur səpələ, ömrə sevin saat. Gizli cığırları bağlayan ağaç, bizi düşmənlərdən qorumaq çətin. Yerimə bitmisən evin içində, ağacı olaydın bu məmləkətin. Orada bir oxşatma yaratmışam. Bu qaya babama necə oxşuyur? Dözümü, qüruru görürəm onda. Biz yurdu sahibsiz qoyub gələndə, mən çıxıb getmərəm demişdi onda. Əl vurmayın qayalara, daşlara. Yetim qalan yurda keşik çəkibdi. Bu yurdun sahibi gələcək bir gün. Hər gün deyib, o qan yaşı tökübdü. Salam, dar cığırlar, izin ver keçim. Əylim torpaqdan, öpüm barışaq. Balam bil, qoynuna gəlmişəm sənin. Böyüklük səndədir. Gəl qucaqlaşaq. Salam, buz bulaqlar, kövrək bulaqlar. Həsrətdən göz yaşını tökdün, bilirəm. Qaynayıb tökülən göz yaşlarındır. Nə qədər qəm kədər çəkdin, bilirəm. 30 ilə qədər keşik çəkdiniz. Sağ olun, bu evin yəsi gəlib. Oğlum qaya, qızım çiçək, anam su, paslı qılıçların tiyəsi gəlib. Özümü bir tiyə, paslanmış bir tiyə parçasına bənzətmişəm. Bax, onda kəndimizlə bağlı belə bir şeir yazmışam. Eyvaz müəllim, bu şeir yazmaq hər adama qismət olmur da, nəsib olmur. Bunu Allah tərəfindən vergidir, belə deyirlər. Şairlər deyirlər ki, şairlərə verilən bu dəyər Allah tərəfindən verilir. Amma haradasa bir, hansısa bir şairin dəstə xəttinə baxıb nəsə ondan bir, nəsə də bir ondan bir yararlanırlar. Siz hansı şairi özünüzə bir ustad kimi götürmüşsünüz? Mən belə deyim ki, bəlkə də bu bizim ruhumuzdandır, bəlkə də doğulduğumuz torpaqdandır ki, biz aşıq sənətinə çox bağlıyıq. Aşıq ədəbiyyatı bizim üçün mükəmməl bir əl çatmazdır. Belə aşıq sənətini yüksək qiymətləndirir. Kəlbəcər, Səməd Vurğun deyirdi ki, Kəlbəcərdə hər daşın altında bir şair yatır. Kəlbəcərdə şeir yazmaq, belə deyim, adi bir şey. Elə bil ki, Kəlbəcərdə şeir yazmaq sıradan bir şeydir. Yəni, Kəlbəcərdə hamı şeir yaza bilir. Amma Kəlbəcərdə şair olmaq çətin söhbətdir. Şeir yazmaq Kəlbəcərdə rahatdır, amma Kəlbəcərdə şair olmaq çətindir. Gəl baxaq, bir görək, bizim ümumiyyətlə Kəlbəcərdə hansı şairlərimiz var? Biz özümüzə şair deyiriksə, kimləri bir görüb onun... Gəl Ağdabanlı Aşıq Qurbandan başlayaraq, Aşıq Şəmşirdən başlayaq. Aşıq Şəmşir özü də böyük bir şair olub, təkcə aşıqlıq sənətini qoyub. Ənvər Rıza
Bəhmən Vətənoğlu, Sücayət, Məmməd Aslan, Yusif Hüseyin, bunlar Xəqani Həbboğlu, bu günlərim hal-hazırda bizim ədəbiyyatımızda çox Əli Öset Saldaş və adını çəkmədiyim neçə-neçə şairlər var ki, bunlar bizim üçün bir zirvədir. İndi mən burada da kimi özünə bir ustad hesab edəmsəm desələr, təbii ki, mən burada Ənvər Rızanı bir zirvə hesab edəyərəm. Kəlbəcər şairlərinin hamısı gözəldir. Hər birinin öz dəsti xətti var. Hər birinin öz yolu var. Yusif Hüseynə baxırsan, oradakı bədilik bir başqadır. Xəqani Həbboğluna baxırsan, onun şiirlərindəki fəlsəfə bir başqadır. Ənvər Rıza, Kəlbəcəri əgər görmək istəyirsənsə, Zahir müəllim, Ənvər Rızanı oxu. Getmədən Ənvər Rızanı oxu. Ənvər Rızanın şiirlərində fikir versən ki, Kəlbəcəri sən artıq görürsən. Ayağında bir balaca yer verə, başmaq olan, dolaq olan dağlara. Ya da çəkib sinəsində cüzərdə palıd olan, qovaq olan dağlara. Gör, nə gözəl bənzətmə, nə qədər təmizdir. Və yaxud Məmməd Aslanın özünə baxanda, Məmməd Aslanın poetikası, Məmməd Aslanın tapıntıları qeyradidir. Onun da öz bir yolu var. Məmməd Aslan deyirdi ki, taliyi kür yaranmışam. Bu, bəlkə də bizim elə bugünkü cəmiyyətimizdir. Taliyi kür yaranmışam, salam verirəm, savaş olur. Sevincimə şaxta düşür, qəm bostanın paraşı olur. Bax, bunu da Məmməd Aslan belə deyir. Ümumiyyətlə, adı çəkmədiyim təbii ki, müəyyən şairlər. Bu günlərim gənc nəslinin də arasında çox istedadlı yazarlar var. Mən özümə açığı heç vaxt şair deməmişəm. Mən bir həvəskar yazar olmuşam. Yazıçılar Birliyinin üzvüyəm. Ondan sonra bir neçə kitabım olsa da, amma mən heç vaxt o şairlik iddiasında da olmamışam. Şair olmaq üçün yenə deyirəm, bayaqlarım Şəhriyar dedi, gələk, anan sənin şair olmalıdır. Amma bu şəxslər, bu bizim Kəlbəcərdə yenə deyirəm, şair olmaq çətin prosesdir. Çox gözəl, çox geniş. Payızda tökülməyən yarpaq, digər yarpaqlara görə xaindir. Ağaca görə isə vəfalıdır. Dəyişən fəsilə görə isə dikbaşdır. Hər kəs səni öz düşüncəsinə görə dəyərləndirir. Bu statusunu Facebookdan götürmüşəm. Bəli. İstəyirəm, güzel, bu mənim fikrimi cəlb elədi. Nə demək istəyirsiniz? Zahir müəllim, orada əslində cəmiyyətimizdə olanlar, bəzən insanlar müəyyən bir vəzifəyə görəsə dəyişir, müəyyən adama görə dəyişir. Bəlkə də o, bax, oradakı o deyirəm, ağaca görə vəfalıdır. Ağaca görə vəfalıdır. Amma digər yarpaqları ilə müqayisədə o satqın çıxır da ki, biz yetdik, sən qaldın. Bu, bizim bütün sahələrdə demək olar ki, belə bir vəziyyətlə rastlaşırıq. Tam şəkildə. Deyək ki, bu günlərim Eyvaz bir müəllimdir. Müəllimdir. Bunun yolu bir başqadır. Eyvazı sevənlər də var, Eyvazı tənqid edənlər də var. Eyvaz kimlər üçünsə bir yeni yoldur, amma kimlər üçünsə sanki düşünür ki, bu bunun yolunu kəsibdir. Bax, oradakı o vəfalıdır söhbəti də, məhz oradan. Ola bilər, mən Zahir müəllim üçün yaxşı bir insanam. Amma digər üçün fərqli düşüncə sahibi. Ona görə də, Zahir müəllim, mən bunu həmişə demişəm. Biz kənardan deyilən sözlərə görə heç vaxt həyatımızı qurmalı deyilik. Xoşbəxt olmaq üçün biz xoşbəxtliyi özümüzdə axtarmalıyıq. Yaxşı baxmalıyıq nəyəsə, yaxşı görməliyik. Deyir ki, günlərin bir günündə bir kişi, belə deyim də, cavan oğlan gəlir. Deyir ki, bu kəndin cəmaatı nətərdir. Deyir, çox pisdir. Oğlan buradan aralaşır. Gedir, deyir, bu kəndin cəmaatı nətərdir. Deyir, pisdir. Bu da buradan aralaşır. Gəlir bu kəndin, deyir, bu kəndin cəmaatı nətərdir. Deyir ki, yaxşıdır. Deyir, axı, bu iki nəfərdən soruşdum, dedilər belədir. Deyir, oğul, sən yaxşı baxsan, yaxşı görəsən. Pis baxsan, pis görəsən. İndi insanlara yanaşmamız da yaxşı baxarıq, yaxşı görərik. Pis baxarıq, pis görərik. Ona görə biz birinci növbədə öz içimizdən o yaxşılığı oyatmalıyıq. İnsanlara, təbiətə, cəmiyyətə, bitkilərə, bugündən bax, bu ağacın altında əyləşdiyimiz bu ağaca da bir sevgi ilə, ona bir, onun gözəlliyini duyaraq əyləşmək lazımdır. Əlimizdə balta cummamalıyıq ağacın üstünə. Belədir. Ümid edirəm ki, fikirlərimi çatdıra bildim. İstəyirəm bizim tamaşaçılara bir iki dənə şeylərinizdən deyəsiniz. Bu yaxınlarda YouTube kanalında bir dostlar şeirinizi dinlədim. O şeiri
Birazdan onu da deyərəm və ümumiyyətlə onlar da yəqin ki, bəzən mən telefondan oxuyum şeiri. Olar. Elə bax, bu günlərin biz payızla bağlı bir şeir deyim. Zahir müəllim, bugün payız fəslidir. Yarpaqların saralması payız şairlər üçün daha romantik bir fəsildir. Mən ümumiyyətlə payız fəslində sanki ağaçlara bir yazığım gəlir. Onların o yarpaqların düşməyi. Baba, hal-hazırda sizlə danışa-danışa göydən o yarpaqların düşməsi. Ağacı tərk edir yarpaqları da. Qapını kəstirən payızdır. Payız. İnsanlar geyinir, meşə soyunur. Bax, hal-hazırdakı meşəni. Qapını kəstirən payızdır. Payız. Ölür bir budağın arzuları da, çəkilir göylərə duaları da, sökülür sap kimi anıları da, qapını kəstirən payızdır, payız. Bulutlar gözünü biraz da sıxır, şimşəklər toqquşub ildırım saxır, ürəyim atlanıb yerindən çıxır, qapını kəstirən payızdır, payız. Duman dərələrdə yuxuya dalır, təbiət üşüyür. Fəsil zövq alır, qrov pənzərəmdə naxışlar salır, qapını kəstirən payızdır, payız. Yatıbdır kənd kəsək, yatıbdır şəhər, gecə darıxdırır, açılmır səhər, bir oğlan yatmayıb səhərə qədər, şeirlə başını yozur bir təhər, qapını kəstirən payızdır, payız. Bu, payızla bağlı bir duyğularımız, düşüncələrimiz idi. Bir də elə bu şeirlərlə bağlı danışmışcam, bizim müqəddəs şəhidlərimizin haqqında yazdığım şeirlər var. Hər sanki şeirlər, yəni bunlar haqqında söz demək çətin bir prosesdir. Yəni şəhidlər haqqında söz demək, amma elə bununla bağlı mən onu deyə bilərəm ki, o şənbə gecəsi neçə arzunu, neçə ürəklərdə qana boyadı. Qan ilə yazılan məzardaşında gör neçə oğlun şəhid adı. Qələbə müjdəsi, şəhid xəbəri, sevinç qəm içində çox çıraq söndü, o bayraq oğullar tabut içində, səngərdən birbaşa məzara döndü. Döndülər baş üstə, çiyinlər üstə, oğul şəhiddirsə vətən bəxtiyar, önündə şərəflə tənzim etdiyim, indi hər məzarda bir vətənim var. Sevinir həsrəti bitəndən bəri, Dəli Dağ, Zəngəzur, Cənnət, Qarabağ, Ey vətən, yolunda canından keçən, İgid oğulları bəslə, yaxşı bax. Onlardır xəzinəm, onlardır varım, Ruhsuz nəyə gərək bu canda vətən, Yağı zülmündən azad olsan da, Sənin də bir adın, şəhiddir vətən. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Və bir də bir mövzu ilə bağlı elə bu, deyim Zahir müəllim. Bilirsiniz ki, dünyada müharibələr çox geniş bir miqyas alıb. Fələstin-İsrail müharibəsində bir kadr var. Uşaq yanğınların ortasında qalıb, dörd bir tərəfinə mərmilər düşür. O mövzu məni təsirləndirdi. Mənim ümumiyyətlə bir də yanaşmam mövzulara. Daha çox şəkillərdə gördüyüm mövzular mənim. Bir cüstü əsgər çəkməm şeiri var. İndi onu deyəcəm. O çox məşhur şeirdir. Hətta deyim ki, bu şeir 7 dilə də tərcüm olunub. 7 dildə. Bu hətta fransız dilində də çap olunub, rus dilində də, Qazaxıstanda da çap olunub, İngilizcədə, Türkiyədə, İran mətbuatında bu çox indi o şeir haqqında danışırsa, amma bu müharibənin faciələrini həmişə körpələr yaşayır. Mənim özüm 37 günlük olanda demişəm, bunun ağır acısını mən yaşadım. Nə şəhər yanırdı, nə küçələri, yanırdı arzular, xəyallar orada. İsti yatağında uzanan körpə gör indi dayanıb, gör indi harada. Binalar salınar, evlər tikilər, arzular, xəyallar təmir olunmur, alova ocağa su səpmək olur, yanan ürəklərə su səpmək olmur. Nəyimə gərəkdir bu ev, bu eşik, uçuq evimizin istisi yoxsa, nəyimə gərəkdir təsəlli sözlər bu evin anası, atası yoxsa, sən də mənim kimi eyni günlüsən, obası, yuvası dağılan uşaq, qışqırsan səsini kim eşidəcək? Qatillər başına yığılan uşaq. Allah da küsübdü deyəsən burdan. O vaxt Xocalıdan küsdüyü kimi ədalət güclünün tərəfindədir. Sən kimi gəzirsən? Bala, sən kimi?
Qatillər başındadırsa, sən kimi axtarasın, sən kimi arayasın, təbii ki, bu da belə. Elə bu mövzu ilə də bağlı növbəti bir şeir də deyim, Zaur müəllim. Mən istəyirəm o kadrı göstərim, elə izləyicilərimizə də maraqlı olar. Məncə bunu Zaur müəllim oradan götürə bilirsiniz də yəqin ki, bu bir cüt əsgər çəkməsi. Mən hələ bunu yazanda Zaur müəllim 2014-cü il idi. Bunu şəkildə 2010-cu ildə bir fotoqraf çəkmişdi, Kəlbəcərdə çəkibdi bu çəkmələr Kəlbəcərdə. Bu çox təsirli bir fotodur. Fikir versəz onun üzərində çəkmələrin bir göyərməsi var. Dözümün də bizdən çoxmuş. Ağaç o çəkməklə danışıram. Dözümün də bizdən çoxmuş. Gözləməkdən bezmirsən. Sığınıb doğma torpağa kök atmısan, gəzməyirsən. Sahibini soraqlayıb ağaçdan güldən sorursan, bəlkə bir gün dönər geri, deyib xəyallar qurursan. Yurtdaşında silahsız da, yaraqsız da yaşayırsan, düyünlənən dərdimizi qaytanında daşıyırsan. Bir əsrin dörddən birin yola saldın hələ sağsan, bir vətəndaşıdır yerin, göyərən qara torpaqsan. Nədir sən isti tutan, qışda soyuqdan donmadın, yayın qızmar günəşində nə yaxşı ki sən yanmadın. Gedibdir bir ordu bada, qoşundan üstün olmuşsan, yanında bir palıt sınıf, palıtdan mətin olmuşsan, canında var hələ təpər, yolumuzu gözləyərsən, meşənin lal sükutunda dil açarsan, söz deyərsən. Kəlbəcərin torpağıdır sənə qüvvət, dözüm verən, durduğun yer qucağıdır. Xoşbəxtsən ay orada duran. Biz o vaxt Kəlbəcərə qayıtmamışdıq. Bizdə də bir xoşbəxtlik idi ki, o Kəlbəcərdə idi. El yanında üzün ağdır, fələk bəxtin qara yazdır. Bəlkə də sahibin sağdır, hardasa yolun azdır. Sən ayaqdan yetim qaldın, mən isə vətəndən yetim. Sən meşədə məskən saldın, bəs mən hansı səmtə yetim? Sən orada yaşadın, bəs mən yazıq hara gedim? Sən orada vətəndə bir özümə bir köy salmışsan. Amma biz isə pərakəndə dağılmışıq Azərbaycanın bütün bölgələrinə. Təbii ki, Azərbaycanın bütün bölgələri bizə doğmadı, amma öz isti qucağından, öz torpağından çıxmaq bu bir başqadır. Sonda, Eyvaz müəllim, bizim izləyicilərimizə nə demək istəyirsiniz? Zaur müəllim, bugün əvvəla sizə təşəkkür edirəm. Vaxtınızı ayırıb, bu payızın oğlan çağında, bu gözəl bir təbiət güşəsində, gəlib bizlə bir yerdə olduğunuza görə əvvəla sizə təşəkkür edirəm və bizi izləyəcək olan bütün izləyicilərin hər birinə təşəkkür edirəm. Allah sizləri var eləsin, Allah sizləri qorusun. Bu elə bir lent yazılardır ki, bu illər keçəcək, illər keçəcək, amma bu daim yaddaşlarda yaşayacaq. Mən sizə təşəkkür edirəm, Allah sizi qorusun. Daim əlinizdən, bax o çiyninizdən o kamera, o mikrofon, sizin bu avadanlıqlar daim yanınızda olmağını arzu edirəm. Təşəkkür edirəm Zaur müəllim, sağ olun.